Əziz həmvətənlərim, vətənimizə, bizim ümumi evimizə bəla gəlib. Bu dəhşətli hadisənin tez bitməsi üçün bizim hər birimiz nə etməliyik? Mən sizə bir övlad, bir həyat yoldaşı, bir ana və nənə olaraq müraciət edirəm. Növbəti 20 gün ərzində hamı evdə qalmalıdır. Ailələrinizlə birlikdə xahiş edirəm, vacib zərurət olmadan evlərinizi tərk etməyin. Özümüz üçün, vətənimiz naminə. Bizim hər birimiz dövlət tərəfindən görülən tədbirlərin vacibliyini bir mənalı olaraq dərk etməli və maksimum dərəcədə vətəndaş məsuliyyəti nümayiş etdirməliyik. Özünüzdən müğayət olun. Sizi sevirəm. Sizə inanıram. Hər birinizə dualarla. Sizin mehriban.